Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi ATV telekanalında yayımlanan bizim Ləsən programı yarımçılıq dayandırılıb. Mətbuat az xəbər verir ki, buna səbəb aparıcı Zahar Baxşəliyevin özünü pis hiss etməsi səbəb olub. ATV televiziyasının mətbuat katibi Özal İbrahimli mətbuat az açıqlamasında bildirib ki, aparıcı Zahar Baxşəliyev özünü pis hiss etdiyi üçün ona istirahat etməsi tövsiyə olunub. Özal İbrahimlinin sözlərinə görə Zahar Baxşəliyev sabahdan etibarən işinin başında olacaq.